Salam əziz izləyicilərim. Bugün sizə Binəqədidə Vankomatın yaxınlığında 2 sotu yarım torpağın içində yerləşən 3 otaqlı özünə tikilmiş bu gözəl mənzili sizə təqdim edirəm. Əzizlərim, bu evdə ən çox xoşuma gələn bu böyük qonaq otağı oldu. Ona görə mən çəkilişə buradan başladım. Buyurun evimizlə sizi tanış edim. Gördüyünüz kimi əzizlərim, tavan asma tavandır, yəni özünə tikilmiş evdir. Polları taxtadır, özə qırmızı şamdır, yəni keyfiyyətli materiallardandır. Bu isə dəhliz. Bura ailə yataq otağı. Bura uşaq otağı. Bura mətbəx. Ev yerdən 10 daş kürsülüdür. Podval dərindir, yəni ayaq üstə gəzmək olur. Əl artıq şeyləri hamısını yığmağa, yəni otaq kimi istifadə etməyə də yəni imkanı var. Bura sanuzel. İndi də gedəyin evimizin həyəti ilə sizi tanış edim. Əzizlərim, evin həyəti çox gözəl, evdən də gözəldir. Bar verən növbə-növ meyvə ağacları, yaşıllığı, əkin üçün sahəsi. Çox gözəl evdir. Qazı, işığı, suyu, hamısı var. Sənədlərdə qaydasındadır. Qiyməti 95 min manatdır.